Reklama çağıran ikinci dəfə çağırır. Bir dənə qıraqdan baxın görün, bir dəfə reklama gedəndə ikinci dəfə o reklama gedirlər. Sizə başqa heç nə demirəm. Getmirlər. Çoxsu qudurğandır. Heç öz səhifəsində paylaşmır. Paylaşanda da statusu qoyur, elə bir böyük adamdır. Yarım saatlik çıxardır. Kaputa bunlar Şah Abbasın oğlu qızıdırlar. Reklam eləyəndə nə olar ki? Halalçılıq da başqa şeydir. Lap qalsın bir ay, iki ay sənin səhifəndə nə olar? Qudurğandılar. Qudurğan. Sonradan görənlər qudurğan. Canlısında 150 nəfər olan da 500 manata gedir bir reklama. Mən də gedirəm 500 manata bir reklama. Hələ mənə deyirəm, mən sənin yerimdə olsam 1-2 min zad alaram. Neyinirəm ki, video çəkib paylaşıram da 2000 niyə alıram ki mən? Əziyyət çəkirəm, bir dənə videoda paylaşıram. Gedirəm, video paylaşıram, atıram ora. Neyinədim? Zato daimi işləyirəm. Zato hər dəfə çağırır, sonra aylıq istəyir məndən. Otururam mən ondan, uca aylıq danışıram, aylıq işləyirəm. Qəşən koftan var, çox sağ ol. Bəri, duru fidan da mənə ödəniş edir. Mən 2 ildə ondan işləyirəm, aylıq işləyirəm. Urxan Rəhimov, çox sağ ol.